Salam, hər vaxtınız xeyir olsun. Bu gün biz kurikulumun ilk dərsini keçəcəyik. Mən məsləhət görərdim ki, həm dinləməklə, həm də hissə-hissə saxlayıb qeydlər də götürsəniz çox gözəl olar. Onda həm dinləmiş olursunuz, yazaraq da hafizənizə yükləmiş olursunuz. Çalışacağım ancaq və ancaq əsas məqamları çatdırım. Biz ilk öncə kurikulumun iki tərifini əzbərdən bilməliyik. Bu iki tərif çünki bizim tez-tez qarşımıza çıxa bilər. Testlərdə, müsahibələrdə. Ona görə kurikulum nəyə deyilir? Sualının cavabını biz hər iki tərifdə deməyi bacarmalıyıq. Kurikulum təhsilin məzmunu, təşkili və qiymətləndirilməsi ilə bağlı bütün məsələləri özündə cəmləşdirən konseptual sənəddir. İkinci tərifi isə kurikulum, təhsilin son məqsədini, bu məqsədə çatmaq üçün yolları, bu yolların səmərəliliyini yoxlamaq üçün üsulları özündə birləşdirən, bir sözlə, təhsil prosesi ilə bağlı bütün fəaliyyətlərin səmərəli və məqsədyönlü təşkilinə imkan yaradan konseptual sənəddir. Kurikulum sözü ilk dəfə 1582-ci ildə Leyden və Glasgow 1633-cü ildə universitetlərinin sənədlərində istifadə ediblər. 1876-cı ildən etibarən ondan bir termin kimi istifadə olunmağa başlanmışdır. İlk fən kurikulumları 1918-ci ildə ABŞ-da meydana gəlmişdir. Azərbaycanda bu termindən keçən əsrin 90-cı illərinin sonundan başlayaraq istifadə olunur. Ümumiyyətlə, kurikulum nədir? Kurikulum mənşəcə latın sözü olub, lüğəti mənası yol, elm, istiqamət, qaçış, kurs deməkdir. Təhsil kurikulumları xarakterinə görə iki yerə ayrılır. Fən yönümlü və şəxsiyyət yönümlü kurikulum. Fən yönümlü kurikulumu biz ənənəvi kurikulumda adlandırırıq. Fən yönümlü kurikulumda şagirdə verilən bilik ön planda dururdu. Yəni, şagird fənə aid olan bütün anlayışları bilsin, qaydaları əzbər söyləsin, tapşırıqları düzgün yerinə yetirsin. Fən yönümlü kurikulumda şagirdlər onlara lazımsız olan fundamental bilikləri də öyrənmək məcburiyyətində qalırdılar. Hansı ki, bu biliklər praktik əhəmiyyət daşımırdı. Yəni ki, sadəcə oxuyurdular, əzbərləmə xarakteri daşıyırdı, hafizələrinə toplayırdılar və bunların hamısı onların beyinlərində qalıb artıq yük olmaqdan başqa bir işə yaramırdı. Ancaq bizə o biliklər lazımdır ki, bizim üçün praktik əhəmiyyət daşısın. Yəni, biz o biliyi beynimizə toplamaqla yanaşı, onu bacarığa çevirə bilək, vərdişə çevirə bilək və biz onu artıq cəmiyyətdə istifadə edə bilək. Fən yönümlü kurikulumlarda praktik əhəmiyyətli bacarıq, vərdiş və qabiliyyətlər arxa plana keçirdi. Bizimlə çoxları razılaşmaya bilər ki, yox, bacarıq, vərdiş, qabiliyyətlər var idi. Qismən bacarıqların olması ilə bəzi fənlərdə razılaşmaq olar ki, riyaziyyatdır, kimyadır, hansı ki, laboratoriya işləri olan bəzi fənlər var ki, bu fənlərdə qismən bacarıqlar formalaşdırılırdı. Ancaq humanitar fənlər, eləcə də texniki fənlərdə tam şəkildə bacarıq, vərdiş və qabiliyyətlər formalaşdırılmırdı. Bu, bir qədər arxa plana keçirdi. Şəxsiyyət yönümlü kurikulumlarda isə bu artıq dəyişir. Şəxsiyyət yönümlü kurikulumlarda həyatı bacarıqlar və vərdişlərə daha çox üstünlük verilir. Bu kurikuluma görə insanın gələcək həyat fəaliyyətində lazım olacaq biliklər mənimsənilir və ona lazım olacaq praktik bacarıqlar və vərdişlər əhatə olunur. Biliklər o səviyyədə mənimsənilir ki, onlar şagirdin gələcək həyat və fəaliyyətində yardımcı olacaq biliklərdir. Burada bilik vacibdir, amma onunla bərabər şagirdə gələcək həyatda lazım olacaq digər həyatı bacarıqlar da ön plana çəkilir. Ünsiyyət bacarığı, təqdim etmə bacarığı, əməkdaşlıq, tədqiqatçılıq və s. kimi bacarıqlar ön plana çəkilir. Hal-hazırda orta məktəblərdə tətbiq olunan kurikulumlar şəxsiyyət yönümlü kurikulumlardır. Real həyatda tək savadlı olmaq yetərli deyildir.
digər həyati bacarıqlar da önəmlidir. Yəni, əvvəllər bizdə ənənəvi təhsil proqramı mövcud olmuşdu, daha sonra isə kurikulum formalaşdı, yarandı və öz yenilikləri ilə təhsil sistemimizə dəyişikliklər qatdı. 2008-ci ildə Azərbaycanda birinci sinifə gedən şagirdlər kurikulumdan dərslərə başlayıblar. Həmin uşaqlar 2019-cu ildə qəbul imtihanlarını artıq kurikulum üzərində hazırlanmış testlər vasitəsilə veriblər. İndi isə gəlin islahatlardan danışaq. Nədir islahatlar? Yəni, Azərbaycan təhsil sistemində islahat deyə bir anlayış nə ola bilər? Yuxarıda qeyd etdiyim kimi əvvəllər ənənəvi təhsil proqramı mövcud olmuşdu və bu ənənəvi təhsil proqramında müasir kurikulum sisteminə keçid olub. Bu keçid arasında olan hadisələr islahat adlanır. İslahatlar neçənci ildə baş vermişdi? 1999-cu ildə Azərbaycan təhsilində islahatlar başlamışdı. 2013-cü ilə qədər də davam etmişdi. İslahat neçənci illəri əhatə edir sualının cavabı isə 1999-cu və 2013-cü illəri əhatə edir. İslahat özü 3 istiqamətdə, yəni 3 mərhələdə baş verir. Bunları əzbər bilmək önəmlidir. Birinci mərhələmiz 1999-2003-cü illəri əhatə edir. Bu mərhələ öyrədici innovativ adlanır. Yəni, hələ yeni-yeni kurikulum bizim dövlətimizə öyrədilirdi, müəllimlərimizə. İkinci mərhələ 2004-2007-ci illərdə artıq hazırlıq mərhələsi keçirilirdi. Üçüncü mərhələdə isə 2008-2013-cü illəri əhatə edən mərhələdə isə artıq tətbiq etmə mərhələsi başlamışdır. 2008-ci ildən etibarən məktəblərdə dərslər yeni tədris kurikulumlarına əsaslanaraq təşkil olunmuşdur. Təhsil proqramının dəyişməsini zəruri edən səbəblər nə idi bəs? Kurikulum islahatını zəruri edən 6 səbəbin əzbərdən bilmək lazımdır. Mən bu 6 səbəbin hər birinin açıqlamasını yazmamışam, amma belə qısa şəkildə hər birini izah etməyə çalışacağam. Birinci səbəb cəmiyyətdə yeni ictimai münasibətlərin yaranmasıdır. Bu nə deməkdir? Biz bilirik ki, cəmiyyətdə hər zaman dəyişikliklər baş verir. Yəni, bugün insanlar arasında münasibətlərdə dəyişikliklər var. Məsələn, artıq insanlar daha çox mobil telefonlardan, kompüterlərdən istifadə edirlər. Eyni zamanda insanlar ünsiyyətdə də realdan çox virtuala keçiblər. Virtual danışıq, virtual ünsiyyət, virtual əlaqələr, onlayn dərslər. Yəni, bütün bunların səbəbi əlbəttə ki, texnologiyalarla əlaqədardır. Bütün bu səbəblərdən də dəyişikliklərə ehtiyac yarandı. Planı iqtisadiyyatdan bazar iqtisadiyyatına keçid nədir? İnformasiya əsrinin tələbləri ehtiyac yaratdı ki, biz də kurikulum islahatı keçirdik. Ancaq demək istəyirəm ki, kurikulum sadəcə olaraq termindir. Kurikulum sadəcə olaraq proqramdır. Ənənəvi kurikulum, fənn kurikulumu fərqi yoxdur. Hər ikisi də proqram idi. Hər ikisi təhsil sistemidir. Sadəcə olaraq dövrün tələblərinə müəyyən qədər cavab vermədiyi üçün ənənəvi təlim sistemi dəyişdirilərək fənn kurikulumu təhsil sistemi ilə əvəz edildi. Biz ənənəvi kurikulumu olduğu kimi tətbiq edə bilmədik. Öz müəllimimizin nümunəsində ideal bir müəllim obrazı yaratmaq istəmişik. Ən çox sevdiyimiz müəllimimizə bənzəyək, başladıq onu təqlid etməyə. Yəni, ona görə də bu səbəbin yaranması zəruri oldu. Dünya təhsil sisteminə inteqrasiya nədir? Biz bilirik ki, bir çox dövlətlərdə şagirdlər imtihanları fərqli formada verirlər. Təhsil sistemləri tamamən fərqlidir. Bizim şagirdlərimiz fəallıqları, oxumaqları daha çox hafizəyə yönəlmiş formada idi. Daha çox onların biliklərinə üstünlük verilirdi. Nəzəri cəhətdə materialları mənimsəyərək yaddaşlarında saxlamağa yönəlmişdi. İmtihanlar isə test üsulu ilə sırf hafizəyə yönəlmiş şəkildə həyata keçirilirdi. Şagirdlərimiz gedib yüksək nəticələr göstərirdilər. Yüksək bal toplayırdılar. Bu dövr üçün, zaman üçün olduqca mükəmməl nəticələr hesab olunurdu. Ancaq
Bizim yüksək nəticələr göstərmiş şagirdlərimiz gedib hər hansı bir xarici universitetin tələbəsi olduqları zaman müəyyən qədər çətinliklər çəkirdilər. Bu çətinliklərin səbəbləri var idi. Onda bizim şagirdlərimiz daha çox hafizəyə yönələn nəzəri materialları yaddaşlarında saxlamaq məcburiyyətində idilər və onlar tətbiqdə o qədər də mükəmməl deyildilər. Elementar bir nümunə deyim. Məsələn, fizikadan şagird bütün qaydaları əzbər bilir, düsturları əzbər bilir və bütün materialları əzbərdən danışa bilər. Ancaq desək ki, hər hansı bir cihaz xarab olub, onu təmir etmək lazımdır. Fizika müəllimi evində plitxası xarab olub, onu düzəltmək üçün usta çağırır. Müəllim nə dərəcə mükəmməl bilsə də, həmin informasiyanı onu düzəltmək bacarığına malik deyil. Bu kimi səbəblərdən bizim tələbələrimiz xarici ölkələrdə imtihan verən zaman çətinlik çəkirdilər. Çünki daha çox dünyada təhsil tətbiq üzərində qurulmuşdur. Nəzəriyyə onlarda daha zəifdir. Nəinki bizdə? Bizdə məqsəd o deyil ki, nəzəriyyəni tamamən sıfıra indirək. Qətiyyən, bizim məqsədimiz nəzəriyyə ilə yanaşı bacarıqların da yüksək səviyyədə inkişaf etdirilməsidir. Müəllimlər tapşırıq verməkdə çətinlik çəkirdilər. Daha çox müəllimlər hafizəyə əsaslanırdılar. Mövzuları kitabda olduğu kimi uşaqlara çatdırırdılar. Ancaq bu, doğru hal deyil və gördüyünüz kimi dövrün tələblərinə cavab verməyən bir amildir. Ancaq indi təhsil sistemi bilik, bacarıq, vərdiş və dəyərlər üzərində qurulur ki, bununla da çox yüksək nəticələr əldə edəcəyimizə inanırıq. İnformasiya əsrinin tələbləri nədir? Həddindən çox informasiya bolluğundayıq. Üzərimizə informasiya axır. Yəni, artıq kitab kifayət etmir. Hal-hazırda biz dərslərimizi kitabla məhdudlaşdıra bilmərik. Onları məhdud çərçivəyə sala bilmərik. Biz artıq şagirdlərimizə imkan yaratmalıyıq ki, onlar müstəqil oxuya bilsinlər. Müstəqil oxu hər zaman kənarda olur. Bilirik ki, dərs prosesindən kənarda olur. Yəni, müstəqil oxu ona görə sinifdə dərslərimizi müstəqil oxu şəraitində o qədər qurmalıyıq ki, uşaq başqa yerdə də, kənarda da, informasiya bolluğunun altında qalan zaman həmin informasiyadan necə istifadə edəcəyini, necə yararlana biləcəyini, onun yollarını öyrənə bilsin. Beşinci səbəbimiz təhsilin məqsəd və vəzifələrinə yeni baxış və yanaşmaların formalaşmasıdır. Əgər biz artıq dünya təhsil sisteminə inteqrasiya ediriksə, cəmiyyətimizdə müəyyən dəyişikliklər varsa, mütləq bu təhsildən yan keçməməlidir. Yəni, bugün möhtəşəm binalar tikilirsə, ətrafımızdan binalardan tutmuş hər bir şey dəyişirsə, cəmiyyətin dünya görüşü dəyişirsə, təhsildən yan keçməməlidir. İlk öncə təhsil sistemi dəyişdirilməlidir. Bilirik ki, hər şey təhsildən başlayır. Bütün proseslərin anası əsasını qoyan təhsildir. Sonuncu səbəbimiz də mövcud ümumi təhsil proqramları müasir tələblərə cavab verməməsidir. Yəqin ki, razısınız. Hazır ki, təhsil proqramları müasir tələblərə cavab vermir. Yəni, bu dəqiqə hazırda şagirdlərimiz o qədər informasiya çoxluğu əldə edirlər ki, sırf dərsliyə köklənərək dərsləri şagirdlərə keçmək yaxşı nəticə vermir. Yəni, proqramlarda da müəyyən dəyişikliklərin edilməsinə ehtiyac yaranır. Qeyd etmək istəyirəm ki, Prezidentimizin fərmanı ilə 15 iyun 1999-cu ildə təhsil islahatları haqqında qanun qəbul edilmişdir. Həmin qanun artıq müasir təhsil sisteminin əsasını qoymuşdur. Yəni, ondan etibarən artıq bizim təhsil sistemimizdə ciddi şəkildə dəyişikliklər edilməyə başlanılmışdır. Kurikulumun əsas xüsusiyyətləri, yəni prinsipləri hansılardır? Bu 6 başlığı əzbərdən bilmək lazımdır. Yəni, qeyd edirsinizsə, bunu mütləq yazmalısınız. Şəxsiyyət yönümlü, şagird yönümlü, nəticə yönümlülük, tələb yönümlülük, inteqrativlik, qiymətləndirmə standartları. İndi gəlin bunların tək-tək prinsiplərinə baxaq.
Şəxsiyyət yönümlü dedikdə nə başa düşürük? Təhsil alanın idraki, ünsiyyət və psixomotor fəaliyyətləri əsasında həyatı bacarıqlarını inkişaf etdirməklə onlarda milli və bəşəri dəyərlərin formalaşdırılması nəzərdə tutulur. Yəni, bu tərifdir. Tərif kimi bunu əzbər bilmək lazımdır. Əgər əzbərləyə bilmiriksə, ən azından açar sözlə bu üç dənə açar söz, idraki, ünsiyyət və psixomotor sözlərini, bacarıqların formalaşması sözlərini öyrənmək lazımdır. Bu bacarıqlar bəs nə deməkdir? Nəyə xidmət edir? Gəlin onlara baxaq. İdraki bacarıq nədir? Şagirdin düşünməsi, anlaması, təhlil edə bilməsi, müqayisə edə bilməsi, fərqləndirə bilməsi bir sözlə beyin fəaliyyətdədir. Ünsiyyət bacarıqları nədir? Ünsiyyətlə bağlı fəaliyyətlər nəzərdə tutulur. Məsələn, hər hansı bir misal məsələyə münasibət bildirə bilməsi, müzakirələrdə iştirak edə bilməsi, hazırladığı tapşırığı təqdim edə bilməsi, diyaloq qura bilməsi və s. kimi bir sözlə çənə fəaliyyətdədir. Burada çənəmiz, yəni ünsiyyət, bizim ünsiyyət çənəmiz fəaliyyətdədir. Psixomotor bacarıqlar nədir? Yəni ki, hər iki bacarıqlar deməkdir. Şagirdin hər iki qabiliyyətlərinin inkişafı. Yəni, uşaq hərəkətdədir. Məsələn, yazması, rəsim çəkməsi, danışarkən jest və mimikalardan istifadə etməsi, piano çala bilməsi, qaçması, atılması, oynaması. Bütün bunlar hərəkət bacarıqlar, psixomotor bacarıqlar adlanır. İkinci prinsipimiz şagird yönümlülükdür. Şagird yönümlülük təhsil sahəsində fəaliyyətin təhsil alanların maraq və tələbatlarının ödənilməsinə, istedad və qabiliyyətlərinin potensial imkanlarının inkişafına xidmət etməsidir. Təlim zamanı şagirdin maraq və ehtiyacının potensial imkanlarının yeni bilik səviyyələrinin nəzərə alınması deyəndə nə başa düşürsünüz? Mən belə izah edim. Hər yaş dövrünün öz maraq dairəsi var. Dərslərdə müxtəlif yarışlardan, oyunlardan, həvəsləndirici tədbirlərdən istifadə edirik. Elektron lövhələrdə maraqlı oyunlar hazırlayırıq. Animasiyalardan, maraqlı videolardan istifadə edirik. Bunların bəs səbəbi nədir? Şagirdlərin marağını nəzərə alaraq dərsi öyrətmək. Şagird yönümlü dedikdə, maraq sözünü yadda saxlayın. Mütləq testin içində tapacaqsınız. Üçüncü prinsip nəticə yönümlülük prinsipidir. Əldə olunması nəzərdə tutulan təlim nailiyyətlərinin nəticələr formasında əvvəlcədən müəyyən olunmasıdır. Loru dildə izah edin. Biri var ki, öz ideyamızla, öz təsəvvürümüzlə uyğun tort bişiririk. Nəyisə qatıb ortaya bir şirniyyat çıxarmağa çalışırıq. Bir də var ki, konkret reseptə baxıb tort bişiririk. Təbii ki, həmin reseptini bildiyimiz, planlı şəkildə bişirdiyimiz tort daha dadlı olacaqdır. Nəticə yönlülük sonda əldə olunacaq nəticənin əvvəlcədən müəyyən olunmasıdır. Hər sinif və hər fən üzrə əvvəlcədən müəyyən olunmuş təlim nəticələri vardır və biz həmin nəticələrlə əvvəlcədən tanış oluruq ki, işimizi bilək. İlin sonunda şagirdlərimizi həmin nəticələrə çatdıraq. Tələb yönlülük nədir? Fərdin, cəmiyyətin, dövlətin, tələbatlarının təhsildə nəzərə alınmasıdır. Hər dövrün öz tələbləri var. Deyək ki, 15-20 il bundan qabaq biz uşaq olanda nə ilə oynayırdıq? Məsələn, dostlarımızla ortada qaldı, oynayırdıq, gizlən, qaç, qeyqa və s. kimi gözəl oyunlarımız vardır. İndi uşaqların əsas bəs məşğuliyyəti nədir? Telefon, oyunlar, internet, televizor və s. Bəs buna səbəb nədir? Təbii ki, dəyişən zaman və inkişafın insanların tələblərinə təsiri. Bu tələblər təbii ki, təhsildə də öz əksini göstərir. Müəllimlərin IQT bacarıqlarının olması zəruri hala çevrilib. Bu tələblərə əsasən yeni kurikulumlar yarandı. Dərsdə IQT vasitələrdən geniş istifadə olunmağa başladı.
Çünki təhsil dövrün tələbləri ilə uzlaşmırdı. Deməli, tələbiyyümlülük nə oldu? Açar sözlər, fərdin, cəmiyyətin, dövrün tələblərinin təhsildən nəzərə alınması. 5-ci, inteqrativlik prinsipi. Təhsilin məzmun komponentlərinin bir-biri ilə və həyatla sistemli şəkildə əlaqələndirilməsidir. İnteqrativlik varsa, orada mütləq əlaqə sözü vardır. Bir də dünyanın bütöv bölünməz obrazını şagird təfəkküründə canlandırmaqdır. Bu iki tərifi mütləq yadda saxlayın. İnteqrasiya müəyyən təhsil sistemi çərçivəsində şagirdlərin təfəkküründə dünyanın bütöv və bölünməz obrazını formalaşdırmaq, onları inkişaf və özünü inkişafa istiqamətləndirmək məqsədi ilə təlimin bütün məzmun komponentləri arasında struktur əlaqələri qurmağı və onları stimulləşdirməyi tələb edən didaktik prinsipdir. Yəni, inteqrasiya nə oldu? Məzmun komponentlərini bir-biri və həyatla əlaqəsidir. Qısası əlaqə deməkdir. Qiymətləndirmə standartı nədir bəs? Təhsil alanların nailiyyət səviyyəsinə qoyulan dövlət tələbidir. Kurikulumun növləri. Kurikulumun ilk növü rəsmi kurikulumdur. Bu rəsmi kurikulum məktəb sistemində biliklərin tədrisi ilə əlaqədar olan xüsusi bir kurikulum növüdür. Yəni, bu məktəb çərçivəsində uşaqlara verdiyimiz biliklərin məzmusudur. Qeyri-rəsmi kurikulum isə bu rəsmi məktəb kurikulumunun tərkib hissəsi olmayan biliklərin tədrisi, yəni şahmat klubları, dram klubları, musiqi məktəbi, rəsim məktəbi, astronomiya klubları və s. ilə bağlı olan kurikulumdur. Üçüncü, inteqrasiya olunmuş kurikulum. İnteqrasiya olunmuş kurikulum, bu növ kurikulum, fəl sahələri üzrə təlimin asanlaşdırılmasına xidmət edir. Yəni, rəsmi kurikulum deyəndə yadınızda saxlayın ki, bu məktəb çərçivəsində olan bir kurikulumdur. Qeyri-rəsmi kurikulum olanda bilin ki, bu artıq məktəbin tərkib hissəsi olmayan, yəni məktəbdə keçirilməyən, bilik verilməyən kurikulumdur. Buna əsasən dərnəklərdir, şahmat klublardır, musiqi məktəbi kimi yerləri biz misal gətirə bilərik. İnteqrasiya olunmuş kurikulum həmişə təlimin asanlaşdırılması sözü ilə, yəni açar söz olaraq onunla yadınızda saxlayın. Bu əksər hallarda əsas təlim məqsədləri ətrafında cəmləşir və ayrı-ayrı fənlərlə bağlı bilikləri əhatə edir. Yenə də əlaqələndirir. İnteqrasiya sözü varsa, orada mütləq əlaqə sözü vardır. İnteqrasiya olunmuş kurikulum əsasında belə bir epistemoloji dəlil vardır ki, bütün biliklər bir-biri ilə bağlıdır və müxtəlif məzmun və vəziyyətlər arasında nə qədər sıx əlaqə olarsa, şagirdlərin dərk etmə qabiliyyəti bir o qədər güclü olar. Dördüncü növü əhatəli, buna kompleks kurikulum da deyilər. Konsepsiyası şagirdlərin müxtəlifliyini nəzərə alır və bütün şagirdlərə kurikulum məzmunu haqqında məlumat verir. Yəni, əhatəli deyəndə burada bütün sözü mütləq vardır. Yəni, bütün şagirdlərə kurikulum məzmunu haqqında məlumat verir. Nəticələrə əsaslanan kurikulum. Nəticələrə əsaslanan model demək olar ki, ən geniş istifadə olunan modeldir və bəzən onu tələb yönümlü model adlandırılır. Yəni, nəticələrə əsaslanan kurikulum varsa, orada model sözü və onu tələb yönümlü model adlandırırlar. Bu sözlə siz bunu seçə bilərsiniz. Onun əsasında təhsil sistemi müəyyən etdiyi təlim məqsədləri durur. Fənlərə əsaslanan kurikulum adından da göründüyü kimi, kurikulum bu modelinə əsasən təlim uşaqları cəmiyyətin məhsuldar üzərinə çevirmək üçün lazım olan bilik və bacarıqlardan çox fənlər ətrafında birləşir. Yəni, adından da bilindiyi kimi, fənlər əsaslanan kurikulum fənlər ətrafında birləşir. Sonda biz bugün öyrəndiklərimizə bir nəzər yetirsək, bizim ilk dərsimizə görə slaytlarımıza bir də baxsaq, biz öyrəndik ki, kurikulumun iki tərifi, önəmli tərifi var. Sonra kurikulum ilk olaraq
necə, harda işlədilmişdi. Əsasən də Azərbaycanda 90-cı illərin sonundan başlayaraq istifadə olunmuşdu. Kurikulum mənşəcə mənası nədir? Təhsil kurikulumun xarakterinə görə neçə yerə ayrılır, hansıdır, bir-birindən fərqi nədir? Fən yönümlü, şəxsiyyət yönümlü nə deməkdir? Fən yönümlü, şəxsiyyət yönümlü hansı müasir kurikuluma, hansı ənənəvi kurikuluma arxalanır? Hal-hazırda tətbiq olunan kurikulum nə adlanır? İslahat nə deməkdir? Hansı illəri əhatə edir? İslahatı zərur edən səbəblər, yəni kurikulum islahatını zərur edən səbəblər hansılardır? Sonra kurikulumun əsas prinsipləri nədir? Yəni biz ilk dərs olaraq əsasən kurikulumun növlərini, prinsiplərini, xarakterinə görə ayrılışını, mahiyyətini öyrənməyə çalışdıq. Prinsipləri açıqladıq və sonda da kurikulum növləri haqqında danışdıq. İlk dərs olaraq çalışdım ki, əhatəli şəkildə mahiyyətini, kurikulum mahiyyətini çatdırım. İnşallah ki, bu videomdan faydalanarsınız. Bu videoya əsasən, bunlara əsasən testlər işləyəcəyik. Diqqətiniz üçün təşəkkür edirəm.